Selamlar. Bu videomuzda biz deməli elektron universitet platformamızda imtihan prosesinin aparılması, yəni imtihana hazırlıq, imtihanların qeydiyyatı, orada daxil olacaq qruplar və biletlərin formalaşdırılması və ən sonunda yəni hansı biletin hansı tələbəyə verildiyini və hər bir sualınızda biletin aldığı qiymətlərin qeydiyyatından tanış olacaq. Proses kallokum prosesindən birindir, eynidir. Ona görə də Kallokum'da dediğim noktada nüansları bir daha bu videoda söylemeyecek. Tamam, tədris bölmesinden daha olarak imtihanlar bölmesinden. Aha. Gördüğünüz gibi birinci eyni interfeysi Kallokum'la bağlı. Her tarafta bizim aktarış panelimiz var. Solda Kallokum siyasi, sağda gruplar ve aşağıda bilet ve neticeler. Elə isə əlavə et düyməsinə basaq. 2021 şey, ixtisas tutaqçı 0,5 616, bakalavr ayağını, kurs, məsələn, 2 götürək, dərs avtomatik çıxır, rəqəmsal sistemlər, korpus, əsas korpus verək, tutaqçı bu imtihan mayın 1-də olacaqdır, saat tutaqçı 14, məsələn, bu da yadda saxla, görürsünüz, avtomatik kallokum burada yerləşirdi. Sağ tarafta indi biz deməli ki, sistemə ki, deməli, bax, bu dərsin, bu kursun plan tarzı olan kallokum imtihana deməli, hansı qruplar iştirak edəcək. Əlavə düyməsini vururuq. Sistem avtomatik çıxardır ki, həmin qrupda, yəni həmin dərsdə, həmin kursda olan qruplar bunlardır. Seçirik və seç düyməsini basırıq. Qrup buraya yerləşirdi. İndi biz bu qrupa deməli, uyğun biletlər generasiya eləməliyik. Və eyni qaydanı burada izləyirik ki, biletlərin sayını həmişə qrupdakı uşaqların sayından heç olmasa 2-3 vahid çox verməliyik ki, biletlərdəki müxtəliflik daha çox hiss olunsun. Elə isə burada bilmək üçün ki, nə qədər uşaq var bu qrupda, qrupa baxdırıq burada. Açılan pəncərə bu bizə artıq tanış pəncərədir, qrup vahid pəncərəsi. Görürsünüz, bu tələbələr burada 30 dənədir və alt qrupda da bir nəfər var, bu 31 nəfərə deyil. Bu ekranı bağlayıram. İndi elə isə burada biz seçirik bilet generasiyası. 31-dir, biz başı 33 verək burada və deyirik hazırla. Aha, eyni qayda burada biletlər formalaşdı və sualları görürsünüz. Yəni, eyni qayda, eyni prinsiplər burada qorunur. Eyni sual bir bilet içində bir ola bilər, amma başqa biletdə olmuş ola bilər. Daxil olaraq nəticələr bölməsinə sistem avtomatik bura çıxardıq həmin tələblərin siyasını. Biz eyni qaydada burada davam edirik. Bilet təyin edirik tələbəyə. Tutaq seçirik buradan üçüncü bilet məsələn. Görürsünüz burada sualların sayı çıxır, 5 dənə biletdir və ardınca deməli, burada biz qiymətləri veririk, daxil edirik, qiymətlər aldı, məsələn. Və gördüyünüz kimi, ümumi cəm burada əks oldu və yadda saxlayacaq. Aha, artıq biz qaray və nafizə adlı tələbəyə 3 ümumiyyəli biletin düşdüyünü qeyd etdik və onun qiyməti 23 oldu və sistem avtomatik onun statusunu iştirak edib dedir bu formada. Burada indi eyni qaydada mən bir dəfə xatırladıram, kallokum prosesində olduğu kimi, əgər siz baxın, yenidən eyni tipli bir şey yıxsanız, məsələn burada yeni əlavə edib eyni məlumatlara sahib imtihanı yıxsanız, rəqəmsal sistemlər, kurs 2 və ixtisas, eyni ixtisası yıxsanız, sistem sizə səhv verir ki, belə bir artıq imtihan mövcuddur. Ona görə də bu tipli səhv alanda gəlib onun əvəzində biz onu nə eləməliyik? Axtarış verməliyik. Axtarışdan sonra biz onu seçib və saxtarışı davam eləməliyik. Bir də bir nüansı deyim. Ola bilər ki, tutaq ki, elə dərslər ola bilər ki, burada bir neçə qrup ola bilər. Siz hər bir qrupa bir-bir bilet generasiya etmək istəmirsiniz. Sol tərəfdə eyni qaydada var ki, kallokum imtihan üzrə bilet generasiya.
Bu da eyni qaydada bir tane saniye soruşacak ve devam edeceğiz. Yani bu demek ki bu halde siz her bir grup için ayrıca gitmeyesiniz bir tane generasyasına. Burada bunu imkan üzere ettikçe sistem bakacak ne kadar gruplar varsa onların her birisi aşağıda bir generasyon edecek ve siz hansı grupa vursanız məhz onların biletleri ve nəticeleri burada əks olunacak. Çok sağ olun.